Multikulturalizm ili çərçivəsində məktəblər üçün muzey həftəsi, muzeylər və multikulturalizm layihəsinə başlanılıb. Məktəblər üçün muzey həftəsi, muzeylər və multikulturalizm proqramı mayın 18-nədək Bakı şəhərində və regionlarda 25 muzeydə keçiriləcək. Tariximizi daha dərindən öyrənməkdə muzeylərin əhəmiyyətindən danışan Təhsil Nazirinin müavini Firudin Qurbanov dedi ki, artıq ikinci ildir təşkil edilən layihə şagirdlərin marağına səbəb olub. Ötən il 7000 məktəbli paytaxtda fəaliyyət göstərən 15 muzeyə ekskursiya edib. Mədəniyyət və Turizm Nazirinin müavini Sevda Məmmədəliyeva qeyd etdi ki, məktəblər muzeylərin kolleksiya fondu ilə yaxından tanış olurlar. Ölkə əhəmiyyətli memarlıq abidələri, xüsusilə istifadə olunan məişət, əşya və geyim nümunələri, foto və sənət əsərləri də layihə iştirakçılarına təqdim edilir. Proqram çərçivəsində Təhsil Nazirliyinin Respublika Ekoloji Tərbiyə və Təcrübəli Gənc Turistlər və Diyarşünaslıq Mərkəzinin metodistləri tərəfindən interaktiv marşrutlar təyin edilib, multikulturalizmlə bağlı mövzular seçilib. Prezident yanında Elmin İnkişafı Fondunun icraçı direktoru Elçin Babayev Azərbaycandakı multikultural dəyərlərin bəşəri olduğunu söylədi. Sonda 2015-ci ildə muzeylər və ekologiya mövzusunda təşkil edilən məktəblər üçün muzey həftəsinin ən fəal məktəblərinə diplomlar təqdim olundu. Əli Rzayev, Cəfər Qasımov, Nərmin Xəlilova, Xəbərlər.